Salam izləyicilər, bugünkü hərəkətimiz Aubatito-dur. Buyurun, izləyin. Deməli belə, ilkin olaraq ayaqlarımızı aralı qoyuruq. Bu hərəkətə keçməmişdən öncə mən şəxsən bədənimi qızdırmışam, eyni zamanda biləklərimi, çiyinlərimi, mütləq şəkildə dirsəkləri, hər bir yeri bədənin hər bir hissəsinə qızışdırmalısınız. Eyni zamanda ayaqları da açmalısınız. Çünki ayaqlar da açılır, burada güc bir ələ düşür və s. Bu hərəkətə girməmişdən qabaq, ilk öncə bir əlimizin üzərində balansı işləyirik. Bu necə olur? Deməli, əllərimizi qoyuruq yerə və ayaqlarımızı atırıq. Bu şəkildə işləyirik dəfələrlə. Sonra bir əlimizi qoyuruq yerə və ayaqlarımızı bir-bir belə atırıq. Yəni, sərbəst. Mən sərbəst göstərirəm sizə. O düşünməyin ki, bu alınmır və s. Sadəcə eləyin. Yəni, bir hərəkətdə özünüzü hiss eləməyə çalışın. Bu cür hətta bu cür daha rahat alına bilərsiniz. Məsəl üçün, bu cür əlimizi qoyuruq yerə və ayaqlarımızı açırıq. İndi məndə daha yaxşı alına bilər. İlkin olaraq sizdə alınmayacaq və tədricən alınacaq. Bu hərəkət alındıqdan sonra ayaqlarımızı aralı qoyuruq. Ayağımızı çəkdiyimiz yerə əlimizi qoyacaq. Unutmayın. Ayağımızı çəkdiyimiz yerə əlimizi qoyacaq ki, biz balansımızı tam olaraq bir əl üstə saxlaya bilək. Bu necə olur? Bu ayağımızı çəkirik, qoyuruq bu ayağımızın yerinə və deməli, sağ ayağımız gəlir sol ayağımızın yerinə və ayaq atır yuxarı. Aydındır mı? Bir dəfə göstərirəm nümunə kimi, yavaş-yavaş. Aydındır? Bir də göstərirəm, yavaş-yavaş. Bir də. Tədricən bunları elətdikdə artıq özü üzərində hardasa, yəni mən deyərdim, ən yaxşı halda mən bir 4 saniyə saxlamışam balansı. Sizdə alınacaq, yəni o dərhal eləyib düşmək, yəni elə bunun gözəlliyi ondadır. Bu hərəkəti zərbə kimi necə istifadə eləmək olar? Sol ayağı tutduqda sağ ayaqla zərbə vurursan və yaxud da əli yerə qoyduqda elə sol ayaq üzərimizə doğru gəlmir, birbaşa rəqibin üzərinə doğru gedir. Bu zərbə daha sərt zərbədir, mən dediyimə nisbətən. Amma kapoerada hansı istifadə olunur, hal-hazırda sizə göstərəcəm. Kapoerada istifadə olunan hərəkət sağ ayaqla vurulur, rəqibə dəydiyi halda qayıdır. İndi mən sizə göstərəcəm bu hərəkət necə olunur. Yəni, bu rəqibə dəydiyi halda biz balansımızı qoruya bilirik. Yəni, bir növ ondan özümüzü sığortalayırıq ki, yıxılmıyor. İndi boşluqdur deyə məni çəkir sağa doğru. Bir daha göstərirəm. Sağ ayağımızın yerinə sağ əlimizi qoyuruq və sol ayaq üzvlərimizə doğru gəlir. Bir, iki. Bir daha. Bir, iki. Bunu dəfələrlə təkrarladıqda çox rahatlıqla siz Aubatito hərəkətini eləyəsiniz. İzləyicilər, bu gördüyünüz Aubatito hərəkəti akrobatik hərəkətdir. Bu hərəkət hodaya bir növ gözəllik qatır. Əgər hoda zamanı sekvensin sonunda bu hərəkət edərsinizsə, daha da gözəl alınar. Əziz dostlar, bizim bu videomuzu paylaşın, bəyənin, dostlarınıza məsləhət görün ki, biz də həvəslənək, hər həftə sizin qarşınıza çıxaq. Sağ olun!